Assalamu alaikum, mənim adım Rüzmitov Allayar. Mən Data Oku Mərkəzini Frontend kursu 161. qrup bazında okuyman. Tiyar Lampasanımıza 3 ay buldu. Bizə CSS, HTML, SAS, Bootstrap, Tailwind hazırda JavaScript mürgən başladık. Bizə qrupamızda 3 bal olub, kişkinə cama yasab üzərimizdən. Birimiz dizayn yaxşımız, birimiz responsiv düzmək yaxşımız, birimiz kod yazmaq yaxşımız üzərimiz birləşib. Boş vaxtlarımız şimdi proyektlerini yasab duramız. Məsələn, bizden işləgən proyektimiz buna 3-4 gün vaxt getdi. Online magazin, məsələn, giyim, tarixi salur, bir yerden shop bölümünden xalağan giyimimiz girib, tələb buyurtma versək buladı, rəzmellərindən, pullarından yazılan. Bizə bir gəlikdə iş yaşımızdan maqsad, bir-birimizə bilməgən nərsələrini ürgətib, öz üstümüzdə işləyiş, bilməgən nərsələrimizi bir-birimizdə ürgəniş, həm cama bulub işləyiş girəcəkdən, məsələn, kətdə firmalara işə girsək, cama bulub işlənə də bərib. Məsələn, üzərimiz işə girgəndən bu nərsələrini görsətib bərib biləmiz, şu nərsələrini işə gəmimiz. Və bu proyektimizdən HTML, SAS, JavaScript azğına, üçündəsə JavaScript məli yaxında düşdük, bilgənimiz çəkə qoşduq. İndi ürgənib barğanımız sayın, gərək yerinə ilə qoşub barağımız dizaynını, Cəmal Ədin düzdü kodunu, mən yazdım mediasını, responsivlərini, suqral. Üçümüz bir gəlikdə, bir-birimizdə üçün bilmək illərimiz üçün durub, bir gəlikdə işlədik. Üzgəriş yaxşı, xuda xalasa 6 ay kursunu tamamlayıb, bundan həm yaxşı kətdə-kətdə proyektlərini işləb, kətdə firmaya işə giriş